Bir daha hər vaxtınız xeyir. Deməli, mən şəhərdə gəzərkən belə bir hadisə ilə rastlaşdım. Bura şəhərin mərkəzi küçələrindən biridir. Yəni, ünvan olaraq bilmirəm. Ünvan olaraq nəyi göstərim sizə? Bura Mingəçevir şəhəri 6 nömrəli uşaq bağçasıdır. Və burada görürəm ki, bu ağaçları, yəni indi ağaç budama mövsümü və vaxtı deyil, ağaç buduyuram deyib, ağaçları yığıb ocaq qalayırlar. Ocaq qalayıb, bax bu neçə ilin ağacıdır. Neçə ilin ağacıdır, qurudurlar. Yəni, bir vətəndaş olaraq, yəni mənə nə təsir bağışlayır bu bağçanın ərazisindəki olan, 6 nömrəli bağçanın ərazisindəki olan ağaclara niyə soyqırım edirsiniz? Baxın, bax suluyub qulluğunda durmaq əvəzinə bax qurudublar. Bax, bu cürə qocaman ağacı və bu yaxının işidir. Bax, baxın, burada görürsünüz, tonqal izləri var. Yandırıb, bax, bu ağacı qurudurlar. Bax, bu cürə bu gövdəlikdə ağacı qurudurlar. Yəni, çox xahiş edirəm, tədbir görün. Çünki, yəni, bu belə təmizlik olmur. Bu ancaq ağacları məhv eləməkdir. Fikriniz nədir? Şəhərin yaxşı mərkəz yeridir. Ağacları qurutmaqda fikriniz, məqsədiniz nədir? Yəni, düzgün olan bir iş deyil. Özümə borc bilib, çəkib göstərirəm. Məndən bu qədər. Sağ olun.